Hadise baş verip kanuna zid hərəkət ortadadır. Milli Məclisin üzvü öz səlahiyyət həddini aşıb. Azərbaycan Respublikasının vətəndaşı, rəsmi işçi olan polis leytenantını öz yanına çağırıb, onu təhqir edib, onu döyüb. Özə deyib ki, sən fəxr elə ki, səni Milli Məclisin deputatı döyür. Bu olan halda onu hansı güzəşdən söhbək edə bilər? Yəni bir nəfərin fərdi hərəkətinə görə biz nəyə görə xəcalət çəkməliyik? Nəyə görə utanmalıyıq? Nəyə görə bunun yükünü gətirib Milli Məclisə daşımalıyıq? Bugün istənilən peşə sahəsində, səhiyyə sistemində, təhsil sistemində ayrı-ayrı adamlar yol vermiş olduğu cinayətə görə tutulurlar. İndi ona görə bütün səhiyyə sistemi deməli hədəfə alınmalıdır. Ona görə təhsil sistemi hədəfə alınmalıdır. Ayrı-ayrı adamlar icra sütunlarında həbs olundu. İcra başçıları, nazirlər işdən çıxaldı. Onların mavinləri, nizil, ciddi rəhbər strukturu olanlar həbs olundular. Ona görə də həmin strukturlar xəcalət çəkməlidir. Xeyr. Əksinə bu cür hallar baş verəndə Milli Məclis qətiyyətlə özünü təmizləməlidir. Bir mənalı şəkildə. Bizə bu cür insanlar lazım deyil. Bu cür millət vəkilləri bizə lazım deyil. Millət vəkili qanun aliliyini əsas götürüb cəmiyyətə, hər bir insana tövbə verən və nümunə olan bir şəxs olmalıdır. Biz buna çalışmalıyıq. Və belə də var.